Bıy, xiyar, xiyar demişken, evvel bu hükümet gazın, suyun, işığın, erzağın, nəqliyyatın qiymətini qaldıranda her bir vətəndaşa seçim verirdi ki, ay vətəndaş, yesən də xiyardı, yeməsən də xiyardı. İndi ama seçim də vermir. Deyir ki, ay vətəndaş, bax bu xiyardı, özü də ki, yeyəcəksən. Yəni biz istədik, istəmədik, bax bu xiyarı bizə məcbur yedizdirirlər. Özü də necə lazımdır.